vəziyyətim budur. İcra hakimiyyətinə qəbulun dəfələrlə getdim. Deyək ki, gedişinlə məşğul olur. Aşağıdakı polis, yaşayan kök polis deyək ki, gedişinlə məşğul olur. Sadəcə icra hakimiyyətini düzəltdirəndir ya. Kanalımıza müraciət edən Bərdə rayon Muğanlı kənd sakini Bəhruz Mustafayev bildirir ki, ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. O, əlavə edir ki, sosial yardım almaq üçün müraciət etsə də, məşğulluq mərkəzindən fermerlərə dəstək üçün mal qara verildiyinə görə yardım ala bilmir. Vətəndaş artıq evinin uçulub töküldüyünü və döşəmədə yaranan dəliklərdən çöl heyvanlarının evə daxil olaraq həyatlarını təhlükəyə atdığını da qeyd edir. Mənim şəraitim yəni budur, bu vəziyyətdə yaşayıram. Dövlət 2 dənə heyvan verib, onda ikisi də xəstə çıxdı. Aparım çatdım, birini aldım. O da mən neçə il onu gözləyəm ki, o 1-5 inək ola. Otum yox, həncərim. Sosial yardım alırsan? Sosial yardım ala bilmirəm. Niyə ala bilmirsən? Heyvan verirdilər ona görə. Deyir ki, heyvan verirdilər şeydir. O pandemiyada da 190 manatı hara müraciət elədim, deyirlər ki, sizə düşmür. Aha, almırsan. Almıram. Ailəlisən? Ailəliyəm, 2 dənə uşağım var, bir də gözlənərlidir. Anadan gəlmə gözlənərdi. Sapsim görmür. Hə, sapsim elə 4% görmə qabiliyyəti var. Bir də ki, sudurqalı uşaqdır. O bir uşaq da sudurqalı. O birisi də sudurqalı uşaqdır. İmkanım yoxdur. Özüm işim yox, gücüm yox. Müraciət eləmişsənmi Bərdə rayon icra hakimiyyətinə? Xeyr, eləməmişəm. Bir iki dəfə getdim, məni qəbul eləmədi, ondan sonra da imtina elədim, getmədim. Yaşamaq həvəsim yoxdur. Bu şərəfli insan yaşayır. Hansı şərəfdə yaşayırsan? Göstərə bilərsənmi? Bax, buraya bax, evin üstü. Aha. Nə gündür? İçi başı pol çürüyü verir, Allahım olsun. Göstər, görə. Gəl. Yağış yağında damır ki? Yağış yağında damır, amma ikası ev yeşik nə gündür? Beton deyir. Yox, DSP deyil. O vaxt DSP vurdum. Uşam deyil, ha, bax. Bax, çürüyü şeydir, bax. Deyə buna baxır. Bax, bax. Əlimlə eşirəm, eşilir. Ha. Ha, yoxdur. Aydındır, aydındır. Bax, buradan da o günlərim ilan girmişdi evə. Gəl bura. Deyə, gəl bura, çək qardaş. Deyə, bax, buradan o günlərim, bax, evə o gün mən evdə olmamışam. Uşaqlar deyir ki, evə ilan girmişdi. Bax, bu şəraitdə insan yaşayır, mənim vəziyyətim budur. Patoloqa bax. Sılaq təşir üstümə gedir. Qalmışam belə, Allah, bu iki uşaqdan çatdıra bilmirəm. Hikayətçi məsələ ilə bağlı rayon icra hakimiyyətinə müraciət etdiyini, lakin ona nə evinin tikilməsi, nə də işlə təmin olunması barədə yardım edilmədiyini bildirir. Vəziyyətim budur. İcra hakimiyyətinə qəbulun dəfələrlə getdim. Deyək ki, gedişindən məşğul olur. Aşağıdakı polis, yaşayan kök polis deyək ki, gedişindən məşğul olur. Sadəcə icra hakimiyyəti düzəltdirəndir ya iş verəndir sağ. Mən gedim nətər edim. Azərbaycana gedim dərdimi bir prezidentimizdir, onu da qəbuluna düşə bilmirəm. Gəlin kimə deyim mən dərdimi. Çatdırıb eləyə bilmirəm. Uşağın balamın çörəyinin ağzını mən zorla çatıram. 2 manat, 3 manat, 5 manat. Gəlin mən kimi bankin ki, bank yarım, yoxsa oğurluq eləyim. Oğurluq eləyim, aparıb sana eləyərsən, uşaqlarım yetim qalacaq. İşim yoxdur, qalmışam belə. Neyinim mən yazıq, nətər edim. Yoldaşım işləmir, uşağı qoyub, hara çıxsın. Uşağa görə heç ara gedə bilmir. Bir şey ki, uşağın əlindən tutur, üzr istəyirəm, aparır. Bayra gətirir. O ana olmasa o uşaq heç nədir. Qalmışam mən nətər eləyim. Mən dərdimi gedim mən bu Azərbaycanda. İcra hakimiyyətinin qəbuluna gedirəm, qoymurlar. Telefonla da danışdır aşağıda. Mən telefon tutuladmışdan dedim, mal oldum onu qəbul. Hə, deyə bacıyla telefonla da? Telefonla aşağıdan telefonla. Nə vaxt dedə, pandemiyada? Pandemiyadaydı. O vaxt heyvanlara görə dəli heyvan vermişdir. Bax onlar. Ondan sonra da təmiz nifrət elədim. İcra başçısının qabağını çəkmirəm, o tərəfdə mən fırlanıram, da gedib bezmişəm. Laqeytdirlər də qardaş, mən nətər yaşayım burada. Mənim fikrim var ki, yol açısa, məcburam gedəm Rusiyada zıda pul qazanam. Burada yer yoxdur. Dil bilmirəm, ağız bilmirəm. Gedib orada düşəyəm, itibata qalacam oralarda. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev, aidiyyatı qurumlar və imkanlı şəxslərə müraciət edir. O, ona işlə təmin olunması və evinin tikintisi üçün yardım edilməsini xahiş edir. İstədim o ki, imkanlı şəxslərdən, dövlətimizdən, yaxşı qeyrətdə olanlarımızdan köməklər istəyirəm ki, mənim evim, eşim tikilsin, mən də şərait yaşayım. Rahat yerdə yaşayım. Yaşaya bilmirəm mənim evdə. Və biz sosial yardım nədir? Sosial yardım dövlətimiz, cənab prezidentimiz köməklər eləsə, alaram. Qalmışam belə. Sosialsız yaşaya bilmirəm mən. 200 manat uşağı pensiyalı, mən sonun əyni baş eləmir Allah haqqı.